Salam əziz dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün də sizə bir neçə xalçalarımızı açıb göstəririk. Hal-hazırda görüntüdə gördüyünüz xalça 2,5-ın 3,5-adır. Bu xalçanın fərqli rəngləri və fərqli risunkaları, həmçinin də fərqli ölçüləri mövcuddur ki, sizə bundan əlavə olaraq da və indi təqdim elədiyimiz xalça onun 2-3 ölçüsüdür. Yəni eni 2 metr, uzunu da 3 metr, daha doğrusu uzunu 2 metr 90 sant olur. Təbii ki, gördüyünüz kimi ünvana çatdırılma tərəfimizdən pulsuzdur. Bundan əlavə oval xalçalar ki, sizə nümunə olaraq birini göstəririk ki, 2-nin 3-ədir, parıltılı, yumşaq, sıx toxunuşlu xalçadır. Təbii ki, bunun da ən böyük ölçüsü 2-nin 3-ədir və çeşidləri və rəngləri də fərqlidir. Bundan başqa sizə ən çox satılan, belə deyək, gündəlik istifadəyə çox əlverişli olan xalçalardır. 2-nin 3-ə ölçüləridir. Hal-hazırda sizə göstəririk. Bunun ən böyük ölçüləri 4-ün 5-ə, hətta 4-ün 6-ya ölçüləri də var və bundan başqa kiçik ölçüləri də mövcuddur. Ətraflı məlumat almaq üçün ekranda nömrə görürsünüz. Xatırladım ki, WhatsApp aktivdir. Yazıb yaxud zəng eləyib maraqlana bilərsiniz. Bu arada da bizim sosial şəbəkələrimiz orada qeyd olunubdur. Əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirik.